Gəncənin Şeyxzamanlı qəsəbəsinin sakinləri onların narahat edən məsələlərlə bağlı icra hakimiyyətinin başçısına müraciət ediblər. Açıq mikrofon şəraitində keçirilən növbəti səyyar görüşdə su kanalizasiya xəttinin yenilənməsi, küçə işıqlandırılması, 6 nömrəli marşrut xətti üzrə çalışan nəqliyyat vasitələrinin sayının artırılması ilə bağlı müraciətlər səsləndirilib. Qaldırılan bir çox məsələlər yerindəcə öz həllini tapıb, şəhər rəhbərliyinə səslənən digər problemlərin qısa zamanda aradan qaldırılması istiqamətində müvafiq tapşırıqlar verilib. İcra strukturunun fəaliyyət dairəsinə daxil olmayan müraciətlər isə qeydiyyata alınaraq müvafiq qurumlara göndərilməsi üçün nəzarətə götürülüb.